1993-cü ilə qədər Zəngilan sakinləri qatar Mincivan stansiyasına gedir kəlməsini çox eşidirdi. Ancaq bu gün Mincivan stansiyasından qalan görüntülər, qalan qalıqlar bunlardır. Sözün bitdiyi yer ermənilərin vəhşiliyinin, ermənilərin barbarlığının nümunəsidir. İstənilən sahədə onlar vəhşiliklər törədib, istənilən abidəni, istənilən məkanı darmadağın ediblər və bu stansiyanın stansiya olduğunu bildirən bir-iki məqam var ki, biri bu üzərində durduğumuz platformada, hansı ki qatarın hərəkət etdiyi hissələ bərabərləşib və digər hərəkət olan hissədə isə ağaçlar kol-kos basıb və bu gündədir. Və digər stansiyanı sübut edən digər məqamlara toxunmaq istəyirəm ki, bu da burada dediyimiz kimi qatarın hərəkət hissəsidir burası. Həmin burada bu relislərin arasında olan taxtalar var ki, bunun izlərindən bilmək olur ki, bura məhz dəmir yolu olub. Həmin bu qatar arasındakı, relislər arasındakı daha doğrusu taxtalar, şpallar sökülərək daşınıb və qalanları da elə göründüyü kimi yerində qalıb. Və onu da qeyd edim ki, bu dəmir yol stansiyasının relisləri belə çıxarılıb və bizim ordumuza qarşı, əsgərlərimizə qarşı istehkamlarda istifadə olunub. O istehkamlar hətta tank əleyhinə istehkamlar da var ki, bugün 44 günlük vətən müharibəsindən sonra, qələbədən sonra bugün həmin istehkamlar paytaxt Bakıda Hərbi Qənimətlər Parkında sərgilənir. Belə, bizdən çatdıracaq bu qədər. Siz real izləyin, çünki real ən son xəbərləri çatdırır.